2 həftə sonra Şuşanın azad olunmasını Böyük Zəfər Bayramı kimi qeyd edəcəyik. İkinci Qarabağ Savaşının ilk saatlarından son dəqiqələrinə qədər Türkiyə Azərbaycanın yanında olub. Bunu Prezident İlham Əliyev Zəngilanın Ağalı kəndində mətbuata bəyanatında söyləyib. Dövlət başçısı Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana müraciətlə deyib. Əziz qardaşım, Sayın Cumhurbaşqanı ilk saatlarda Azərbaycana dəstək göstərdi. Bütün dünyaya bəyan etdi ki, Azərbaycan tək deyil. Türkiyə Azərbaycanın yanındadır. Bu, bizə çox böyük dəstək, siyasi və mənəvi dəstək verdi. Bizə əlavə güc verdi. Bugün Azərbaycan xalqı haqlı olaraq sizə, əziz qardaşım, öz təşəkkürünü bildirir. Siz bilirsiniz ki, Azərbaycanda hər kəs sizi sevir, sizə böyük hörmətlə yanaşır. Siz bizim zəfərimiz üçün çox böyük işlər görmüsünüz və bugün artıq bərpa dövründə yenə də bizimlə bərabərsiniz.